bəxti gətirdi, naxışı gözəl düşdü. Bax, bu cür ifadələr var. Və o naxışı o anada, o xalçıya salmaq üçün biz hansı proseslərdən keçirik? Həmin o həvə prosesi. Bəli. Və o həvə aləti də bu dünyaya olan münasibətimizdir. Bizim ilahidən aldıqlarımız, özümüzün zəhmətlə, insanlıqdan, əxlaqdan əxs elədiklərimiz ünsürlərdir. Biz onunla o həvəni necə vururuq? Doğruyub o, bizdən əvvəl salınan o ilmələri də doğruyub başa mı çıxırıq? Yaxud o həvəni elə ustalıqla onu döyürük ki, biz də bir ilmə, biz də bir naxış yarada bilik. Bu, Məmməd Arazın bir baxışı, həyata bir baxışı. O, həmin o, bu getgəllər bazarına dəvədir dünya. Zaman bir gedimli-gədimli bir dünyadır, sarvanı var, karvanı var. Sarvan kimdir, ilahidir, aparan, gətirən, ötürən. Və belə deyim, bizi bu dünyada bəzən özümüzün elədiklərimiz müqabilində ölümsüz edən də odur. Biz bu dünyada nə qazanırıqsa, özümüz qazanırıq. Bu dünyadan əgər, belə deyim, əməli salih insan kimi getmiriksə, onun da səbəbkarı özümüzük. Bax, bu Məmməd Arazın həyata münasibəti, yaxud da onun həmin şehirdə əbədiyə qəhqəh çəkdi, əbədi dünya. Dünya sənin, dünya mənim, dünya heç kimin. Bu bir taleyin oyununda cütlənmiş zərik, 100 il qoşa asılsaq da qoşa düşmərik. Bir zərrənin işığına milyonlar şərik, dünya sənin, dünya mənim, dünya heç kimin. Bəli, biz bir zərrənin işığına, uzaqdan görünən o böyük işıq, o ilahi işıq, ilahi bizə bir zərrə kimi görünür. Bəli, ona qayıtmağa o yolda hamımız ora şərik. Amma kimimiz oradan nəyə apardığımızın, əlimizdə götürdüyümüz odun müqabilində ona doğru necə gedəcəyik və bizi necə qəbul edəcək? Bu, Məmməd Arazın düşüncəsidir. Yaxud o, dediyim o, əbədiyə qəhqət çəkdi. Mən bunu bir dəfə də demişəm, yenə deyirəm, təşrir olsun qoy. O iki qonşunun torpağı üstə dalaşmağı. Baxsan ki, bizim bugün bizim başımıza gələn bu faciələrlə. Amma torpaq keçilməz bir, belə deyim, sərvətdir. Biz ondan heç vaxt keçməyəcəyik. Bizim gedən torpaqlarımız onun üçün qaydacaq ki, Məmməd Araz da bu ruha köhlənmişdi. İki qonşu dalaşır torpaq üstə. O deyir mənimdir, bu deyir mənimdir. Yerdən bir qəhqəhək gəlir. Nə səninəm, nə onun, ikiniz də mənimsiniz. Məmməd Araz bu ifadəni işlətməklə bir qəhqəhə misalı verdi. İkinci bir qəhqəhə. Əsıl qəhqəhəni göstərdəsin. Və əsıl qəhqəhə necə olur? Dirilik suyu axtaran İskəndər qaranlıq dünyaya düşəndə hər tərəfdən qəhqəhə eşidir. Bu da bir qəhqəhə idi. Bu da insanın mənəm-mənəmli ideyası. Məmməd Araz nə deyir? Bu dünyada mənəm-mənəmliyin peşində olmayın. Əməllərizlə, xeyrxalqlıqlarızla bu dünyaya hansı missiyayla gəlmişsiniz və bu dünyaya nə ilə yerinə yetirdiyiniz missiyadan əlinizdə, o çiğinizə yazan mələklərin nəyini aparacaqsınız o bir zərrə uzaqdan görünən, amma o böyük ilahi ışığa doğru gedəndə nə aparacaqsınız? Bax, həmin ifadə, bir zərrənin ışığına deyirik milyonlar. O, bəzən deyirlər, ölümdən sonra həyat deyir, mən tüneldə bir ışıq görür. Məmməd Araz hər şeyi ilahiləşdirə bilirdi. Elə bir don geydirirdi ki, o poetik donu min illər sonra belə heç kim cəsarət eləyib yaxınına düşə bilməz. Doğru, son xanım, deyirəm, gəlin, bəlkə bu şeirini xatırlayaq. Misralarından yadında qalanları söyləyirəm, deyir, insandan insana körpümüz sınıb, ilahi, sən saxla kallaşır insan, ölüm adiləşir, dərd adiləşir. Yəni, insan psixologiyası da onun yaracılığında əsas öndə duran tərəflərdən biri idi. Mən istəyirəm ki, Sonu xanım, gəlin elə bu dəqiqələr üçün yenə o filmdən bir fragment izləyək. Daha sonra davam eləyək, əzlərimiz, buyurun. Bu millətə nə verdik ki? Kimsə qapdı ziyasını, kimsə pozdu sırasını, duzla yuduq yarasını, xörəyinə duz vermədik. Bu millətə nə verdik ki? İnamını noxtaladıq, inadını axtaladıq, var yoxunu çalxaladıq, bir çeynəm saqqız vermədik. Bu millətə nə verdik ki? Halal tikə qənddi dedik, yoxsuluna dərdli dedik, kasıbına mərddi dedik, mərd kasıba qız vermədik. Bu millətə nə verdik ki? Çiyninə mindik öyrəşdi, bir dillə min dil öyrəndik, neçə fəndi feyl öyrəndik, milyon aldıq, yüz vermədik. Bu millətə nə verdik ki? Biz səhv etdik, battıq ana.
millet ana, millet ata, illacı kalsın bir yana, derdi de ucuz vermedik. Bu millete ne verdik ki? Bu milletin sabrı büyük. Dözür dözüm heddine can, dözür dözüm seddine can, dözür dözüm heddine can. Sonra, daha sonra olur. Sonra kara tufan olur. Sonra kullar dünyasının intikamı yaman olur. Thank you.